Məşhur müğənnilər indi çox sevilsələr də onları ilk kəşf etdiyimiz zamanlar heç vaxt unudulmur. Xüsusilə onları tanıdığımız ilk mahnılar hər zaman yaddaşımızda özünə məxsus yer tutur. Həmin mahnıların bir çoxu hələ də dillər əzbəridir. Maraqlıdır, sevilən müğənnilərimizi ilk hansı mahnılarla tanımışıq? Xalq artisti Röya Ayxanın ilk mahnısı Yalan Sözlər olsa da, onu insanlara sevdirən və məşhurlaşdıran nəğməsi Sənə Görə olub. Xalq artisti Aygün Kazımovanın bütün mahnıları sevilsə də, yenə tək mahnısı daha çox yaddaşlarda iz buraxıb. Xalq artisti Zülfiyə Xanbabayevanın sevilən və bugün də dinlənilən mahnıları isə Gözümün Qarası və Qurban Olum Azərbaycandır. Xalq artisti Faiq Ağayevin isə sevilən və bugün də dillər əzbər olan nəğməsi Azərbaycandır. Xalq artisti Mir Yusifin əksər mahnıları hit olsa da onun dillər əzbəri olan nəğmələri Ad günü, Xatirə, Mən küləyəmdir. Əməkdar artist Xumar Qədimovanın Gəl bu gecə, Bu məhəbbət yalan deyil mahnıları isə bugün də dinlənilir. Meyxanaçı Akşin Fatihin Aram olsun musiqisi uzun zaman yaddaşlarda qalan nəğmə olub. Müğənni Natavan Həbibi isə Damlalar mahnısı ilə sevilmişdi. Müğənni Üzeyir Mehdizadənin mahnılarının çoxu uğurlu alınsa da O mənim olmalıdır nəğməsi ilə daha çox sevilib. Meyxanaçı Namiq Qaraçuxurlu isə rəvayət musiqili meyxanası ilə sevilib. Müğənni Günay İbrahimliyin O Kimdir Ki mahnısı daha çox bəyənilib. Müğənni Zamiq Hüseynov Sən Necə də Gözəlsən mahnısı ilə sevənlərinə tanınıb. Müğənni Çingiz Mustafayevin sevilən mahnıları Tənha Gəsən Get Dəyməzdi. Müğənni His isə İstəmirəm mahnısı ilə daha çox sevilib. Müğənni Vasif Azimov isə Canı Yanar nəğməsi ilə məşhurlaşıb.